Videoya başlamadan önce kanalımıza abone olmayı unutmayın. Hoş izlemeler. Herkese salam. Nasılsınız? İyi misiniz? Ofelia'nın gardırobunun qabağından sizi salamlayıram. Bunları giyindirmişəm, keçindirmişəm. Sen git de seni görməsinlər də. Bu birinci videoda, sürprizdir. İkinci videoda qaç. Deməli arkadaşlar, kızlarımı giyindirmişəm, keçindirmişəm. Siz akşamki videoda baxarsınız. İndi sıra məndədir. Hara hazırlaşırıq Nahidənin ad gününə. Şöp. Bismillah. Əsad heç sağ-sol eləməyimə ehtiyac yoxdur. Tamam gel. Ya. Atlansam yenə də görünəcəksən, aşağıdan da görünəcəksən. Deyən. Nəysə, deməli, bugün Nahidən ad gününə hazırlaşırıq. Əsnatın o biri videoda bir dənə saçı qalıb. Onu düzəldim, gəlirəm sizin yanınıza. Deməli, dostlar, gedirəm makyajımı çıxartmağa. 2 dənə əlimdə ürün var, makyaj çıxarıcı ürün. Biri Misha'nındır, belə bir qutuda. Biri də Mizonundur. Hansını açım bilmirəm. Hansını istiftəsini edeyim bilmirəm. Bu bilsiz necə bir şeydir. Misal üçün, bunun qabına baxın, nə qəşəngdir. Misal üçün, ələ belə fıçıq eləyirsən, əlində belə eləyirsən, sürtsən üzvə, bütün makyajını tökür, ondan sonra üzvü yuyursan. Hansını görəsən? Nəsə, bu ürəyimi açdı. Bundan gedirik, haydi. Gedək makyajımızı birlikdə çıxaraq, ondan sonra gələk, davam eləyək. Arkadaşlar, hamam dolu olduğu üçün gəlmişəm məhsulu kuxnada yoxlamağa. Kimdən danışsan? Ayda, eyvandan ninni səsi gəlir. Nə olar, eyvan qapısını bağlar abiyə. Çox qəşəng iyi var ya bunun. Ne seviyorsun? Makyaj çıxarıcıdır, yağlı. Bax. Sən buruq kremi oxşuyur, özüm ölüm. Akşam dedim, ama sepatım çalıştırdım. Nerede? Həm də içində skrab var. Başlayıram. İğnə var bir dənə. Həyatımda gördüyüm ən qəşəng təmizləmə yağının iyidir. Yok, benim Şöyle başladım arkadaşlar. çoktu. Göreyim. Ne gündəyim. Göreyim makyaj. Buradan ben şimdi bağlayayım. Makyajımı görüm çıxardacaq. Bir tane de 2 tane aşağıdan şey gibi. Nasıl dəyişiklik var? Ben seçeceğim böyle gibi. Yoxdur hə? Cleansing sinerji. Düzdür də. Bəlkə üz yuma jelidir bu, amma üstündə üz yuma oil yazılmışdı yaxı. Gedim bir yum üzümü. Arkadaşlar, deyəsən bu üz yuma jelidir, oili deyil. Çünkü gözümü də yandırdı. Böyle bir də hər yeri yayım yum. Məryəm, saçımı tuta bilərsən? Deməli dostlar, üzümü yudum. Nur gəldi üzümə. Bunun üstündə üz təmizləmə yağı yazılmışdı. Üz təmizləmə yağı da nədir? Əlivə sürtürsən, üzvə sürtürsən, makyajı yağ formasında olduğu üçün sökür. Sonra gedib üz yuma jeli ilə üzünü yuyursan. Amma bu üz yuma jeli kimi bir şeydir. Yəni sürtdüm üzümə, direkt yumalıyam. Gözümü açdım, gözümü yandırdı. Evet, bütün üzüme jelileri yandırdı. Ne oldu? Oil yazılmayıbmış üstündə. Neymiş? Elə üz yuma jeliymiş. Mən niyə oil oxumuşam? O birinin üstündə Oil oil, nədir ki? yağ. O birinin üstündə yağ yazılıbmış. Allah beni kahretmesin. Qəşəng bir şeydi, amma iyi də çox qəşəngdir. Cıqqanı üzümü qurutdu, amma yenə də yaxşıdır məncə. Yaxşı çıxartdı makyajı. Şimdi hazırlaşmaya başlayırıq. Tutdum sənə Rabiyə. Bu kadrları dədəvi göstərməməyim üçün nə təklif etsən? Düşününce değil. Rüşvət olaraq nə təklif edirsən qızışdırmamağım üçün dədəvi? Hiçbir şey. Gösterebilirsin. Yo, rüşvət ver. Ne vereyim? Rüşvət. Bilmem. Tuş da vurmusan, onun üçün bir rüşvət. Vermediysen. Aldıq vurmusan, onun üçün 2 rüşvət verirsən, mən susuram. Hələ pul istəmirəm. Rüşvət istəyirəm. Rüşvet buldu aşkım. Xeyr. Ha. Başqa rüşvətlər də var. Pamadaya görə bəs. Ben pamada vuram. Vurmaq istəyirsən də gördüm pamadalarımı eşirdin. Deməyəcəm. Nəysə, ağlımda qəşəng bir kombin var, əgər eləyə bilsəm. Rabi, mən bandanalarımı görməmisən. Sen de kalmanın. Bandanalar. Hə, bandana. Benim maşında görmüştüm. Allah kahretsin. Gözlüyün. Deməli,
İstədiyim kombini düzəltmək üçün bizə lazımdır bir ədəd bandana. Qoyuruq bunu qırağa. Bir ədəd. İndi bir şey tapılmayacaq. Hər şey tapılacaq, bir şey tapılmayacaq. Yəni illa bir dənə parça əksik olacaq. Baxarsınız. Bax, neçə gündür gözümə girən köynək, hə buradaymış. Evet, bir ədəd belə bir korичневый köynək. Bunu da qoyuruq kənara. Bir ədəd. Bir saniyə. Bir saniyə. Hər əşya axtaranda həyəcan keçirdirəm ki, indi bir şey yoxdur. Hə. Bir ədəd. Çıxaramıyorum. Mənə əlavə veşilkalar lazımdır. Bir ədəd ağ bir ətək. Baxın. Belə bir salaş bir ətək. Daha sonra bunları yığdıq mı bir araya? Kəmər 100% olmayacaq. Kəmərim də buradadır. Şokdayım, kombinimin bütün parçalarını rahat bir şəkildə Bir də şey var, gecə düşündüyüm kombinlə səhər elədim kombin alakası. Ay inşallah elə olmaz. Və bir ədəd belə bir kəmər. Ayaqqabı. Məncə özünə düzəldəcəyimi bildiniz. Tikə-tikə geyinirik, baxırıq görək necə durur. Deməli arkadaşlar, ağ ətəyimi geyindim. Üstündən belə bir korичневый köynək geyindim. Böyle fışır bir kombin oldu. Ama bunun çatışmayan şeyler var. Böyle çok sade görünür de. Yani ben buna böyle ok verə bilmərəm. Onun üçün bir ədəd kəmər götürürük. Daha havalı olmaq üçün. Buralar işin asan tərəfləridir. Birazdan can çəkişməyə başlayacağıq. Hazır olun. Çünkü bandana götürmüşəm və o bandananı mənim başıma bağlamaq var. Heç bacardığım bir şey deyil. Yəni bütün axtardığım parçaları bunu görəsən içəri salın bu quyruğu. Yoxsa gizlədim. Yəni belə eləyim görəsən. Gözlüyün qonağımız var. Bəli. Səsənət sarılmış, getdim şey, ilıq soyuq eləyəmmiş. Hə, gözlə. Şəhriyar Zeydə yemək düzəldə bilmir arkadaşlar. Rabiyyənin köməyi çağırıb. Rabiyyə gedib, Rabiyyə də düzəldə bilmir. Məni çağırıb, aləm deyib bir-birinə. Mən də burada o sırada Zeydin anası. Arkadaşlar bugün kombin yapıyoruz. Deməli bu köynəyi içinə salıram, kəməri üstünə taxıram. Baxın görün, üstə qəşəng görünür yoxsa altda qəşəng görünür. Siz mənim bu sualıma cavab verəndə məncə çöldə olmuş olacağım. Amma yorumlardan baxacağım. Desəz ki köynək içəridə qəşəng görünür, içəridə qalsın, elə belə də saxlayacağım. Yox, desəz ki, gərək çölə çıxardaydın, elə oradaca da belə eləyəcəm 2 dəqiqəyə. Köynəyi çıxardacağım çölə, altdan maykam var bu arada. Hə, elə bir belə daha yaxşı görünür. Yox, arxadan heç də yaxşı görünmürmüş. Yaxşı ki, döndüm dala. Yox, elə bu köynək içəridə yaxşıdır. Salım içəri. Arkadaşlar, indi hazırsınızsa bandana yapılışına keçirik. Necə taxılır bandana başa. Heç bacardığım bir şey deyil. Çox çətin bir şeydir. Özdə mənim kimi saçı bir yerə yığıb yığışmayan insanlar üçün vəbşə çətindir. Məncə qəşəng oldu belə. Nə düşünürsünüz? Bunu da belə eləyim. Bunları da biraz belə eləyim. Əyrimcə dursunlar. Yoxsa elə belə yaxşı idi. Kombinimin özək hissəsi hazır. Qaldı saç, makyaj, çanta, gözlük. Bu kadar. İndi bunu söndürüm. Evet, şu an saçımı darayıram. Bizə bandana yapılışını görmək üçün telefonum lazımdı. Amma telefonumu şu an bir ortalıqda görəmədim. Allah'ım telefon... Bu həyatda ən nifrət elədiyim şey telefon itirməkdir dəqiqə başı. Bu evdə Allah'ım ya Rəbbim 3 mərtəbə telefonu itirəndə var. 3 mərtəbə gəzirəm. Bəzən 3-ündə də tapa bilmirəm. Bir dəfə də 3 dəfə gəzirəm bütün mərtəbələri. Gedib telefonumu tapım. Qızlar baxın, eləmək istədiyimiz bandana stili budur. Hətta bu qızla bandanamız belə eynidir, öyle deyim sizə. İndi bilmirəm bu qızdakı kimi qəşəng duracaq məndə yoxsa yox. Bunun saçı dübbələn düzdür də, indi məsələ oradadır. Yoxlamağa başlayıram, inşallah alınar, alınması ürəyim partlayar. Çünki beynimdə bununla qurmuşam. Hətta 1-2 dənə hörük də ata bilərəm deyə düşünürəm. Başlayayım. Əgər alınsa bu hissəsini paylaşacağım. Deməli, buradan bir dənə broşka vurdum, sabitlədim. Qızda nivdimkadır.
Məndə nivdimka yoxdur, təəssüf ki. Ancaq broşka var. Və broşkamın biri bağlanmır. Çünki tərsə vurmuşam. Deməli, 2 yerdən bunu sabitləyir saçına ki, bandana düşməsin. Sonra nə edir? Allahım, nə günə düşdüm ya Rəbbim. Sonra gətirir bu şəkildə. Baxın belə. Gətirdi. Siz alt yapını görməyin də, xahiş edirəm. Alt yapı biabırçılıqdır çünki. Bunu gətirdi. Ayda, məndə niyə elə olmur? Sinirlərim pozuldu. Əslində oldu amma bir şey düz getmədi nəsə. Gözləyin. Oldu arkadaşlar. Eynən onun elədiyi kimi oldu. Amma deyəsən mənə yaraşmadı. Yəni ümid edirəm ki, yaraşar. Bir makyajı falan da tamamlayaq. Bir saniyə. Qolum dəydi. Eynən o qızın elədiyi kimi oldu. İndi arxadan da baxım deyəcəm sizə. Evet. Saçlarımı atıram qabağa. Biraz alnımı açıram. Azıcık. Oldu mu qızlar? Siz yazın yorumlarda. İndi makyaj eləyim, son halına baxacağım. Bəyənməsəm bunu açacağım, yəni hər an aça da bilərəm. Əslində arxadan şu an özümü görürüm. Arxadan qəşəng görünür ha. Siz məni görürsünüz arxadan şu an. Arxadan qəşəng görünür. Qabaqdan bir əngəriblik var. İndi onu hörüklərlə falan düzəldəcəm mən. Makyaja başlayaq. Bu kombinə daha çox belə kariçnevi tonlarda makyaj gedəcək. Ona görə kariçnevi tonlarda nəyim varsa çıxardıram şu an ortalıq. Həmişə olduğu kimi baza ilə söhbətə başlayıram. Ayda, alnıma necə makyaj eləyəcəm? Bandananı taxmışam. Bir də çıxarda bilmərəm, risk eləyə bilmirəm. Ay, dur. Biraz yuxarı qaldıranda sanki daha qəşəng oldu. Yolu yoxdur, yaraşacaqsan başıma. Mən başımın formasındandır, bilmirəm, yoxsa düzgün eləmirəm. Kepka da, bunlar da niyə bu saç aksesuarları belə qəribə qalır, bilmirəm. Nəysə, makyaja başlayayım. Üzümə indi bunu yayım, gəlirəm, çox vaxt getməsin. Nəysə, bu aralar Tananini üzümə belə tətbiq eləməkdən xoşum gəlir. Belə yayıram. Ondan sonra götürürəm əşyalarımı, başlayıram şey eləməyə. Məncə çox olur. Biraz da bura vurum, bəsdir. Sonra bu formada başlayıram yaymağa. Bəsdir dedim, amma Tananinin üzümə vuran kimi, yaymağa başlayan kimi Tananinin üzümdə itdi. Dostlar, indi keçmişəm göz makyajına. Gözümün üstünə kariçnevi tonlarda mat bir makyaj eləyəcəm. Qətiyyən parıltı vurmayacağım. Ancaq kariçnevi və mat rəngləri olacaq. Son halını indi sizə göstəririm. Deməli dostlar, kontur vurdum üzümə. Üstündən də bu tərəfi də vurmuşam bu hissəyə. Üstündən də biraz allıq keçirəm. Göz makyajım hazır. Belə tuş da vurdum üstündən. Ondan sonra geriyə qalır bir dənə pomada. Pomadan da vururam. Total lookuma baxırıq, görək necə görünürəm. Allıqı çox ümumi, yəni. Allıqı çox abartmaq da istəmirəm. Amma vurduqca da sanki bəhs eləmirmiş kimi bir vibe alıram. Bəs deyəcəm. Burnumu çox qızartmayın. Biri məni durdursun. Təşəkkürlər. Şokolada dodağımı içəri. Gloss mu, nude pomada mı? Məncə nude pomada bundan gedər. Məncə dodağımı kontrol. Tamam. Dodağımın qırağını çərçivəliyim. Ayda çox tündür. Yayaram bunu. Biri baxanda heç eləyə bilmirəm. Baxın, tünd formada vurdum, indi yumuşaldıram. Əlimlə belə paylayıram. Elə ki, öz dodağımın xəttidir. Yəni, qətiyyən dodaq karandaşı vurmamışam. İndi bir dənə məsələmiz var, qızlar. Mənim belə bir pomadam var. Bunun ağzı açığı var idi, lakin ağzı açığını itirmişəm. Amma bunu dəhşətli dərəcədə çox vurmaq istəyirəm. Açım mı təzəsini açım? Açım. Məncə də açım. 3 günlük dünyadır. Bəlkə getdim yolda öldüm, heç işlətmək qismət olmadı. Ürəyin açmaq istəyir, aç da. Onu taparsan, onu da bundan bir yerdə işlədərsən. Buyur.
Məryəm də bandanama biraz düzəliş elədi arkadaşlar. Qaşlarımı sabitləyim. Kaldırmıştı bandadan vurmuştu başından yukarısına. Yo, makyaj eləyəndə qalxmışdı, elə değildi, sonradan qalxdı. Bunu sabitləmişik, amma yenə də qalxır, çox qəribədir. O da sevmirəm də bandananı. Bugün prosta tərsliyə düşmüşəm ki, taxmalıyam. Qəşəng görünürəm. Dekoranan da olsun. Mən Məryəmə dedim, 1-2 dənə saçımı bəlkə kənarlarına hörü yataq. Dedi, yox, belə qəşəng görünür. Siz də öz fikirlərinizi yazın rəylərdə. Bugünkü kombinim normala görə məncə biraz daha həmişəkindən fərqli oldu deyə düşünürəm. Bir dənə də yanımda belə Kiko gloss götürəcəm. Misal üçün kafama esti gloss vurdum deyə. Aça bildin? Ya Allah. Son dokunuş eləyirik. Pudra vurum gözümün altına səncə. Pudra səşibdir yanının üstünə. Ehtiyac var pudraya. Bax. Bu konserler çok yaşaydı. Prosta gözümün altında biraz yığılma edir. Ama çok yaşay konserlerdi diye elde edebilmirəm. Ayda bunu açsam var ya bu pudranı. Bura bir sənə olacak. Ver bura. Görüm indi ne yiyecek. Sen can kameraya. Həqiqətən səpləcək amma. Ben de bunu sürtürəm şu an. Hava oldu sana. Dayı oğlu. Pəs pəmbə damlamışdım. Pəs pəmbə pudra vuracaqsan. Pəmbələşib. Ayda bu soğuk alt tonlu olanı açdım mən deyəsən. Bəs. Çox mu? Bu soğuk alt tonludur. Mənim istədiyim bu değildi yaxı. Bu səhv açmışam. Mənim istədiyim buydu deyəsən. Allah kahretmesin. Bir dənə israfçılıq eləyəcəm dərkən 2 israfçılıq eləmiş oldum. Bu deyil. Bu nədir? Meyit dodağına oxşur dodağım. Xoşum gəlmədi bundan. Məryəm verir. Bu nə tondur? İsincək. Gələ. Sıcaq alt tonlu. Mənim də ver demək yerinə gələ deməyim şaka mı? Buydu mənim istədiyim. İsinəcəkmiş bu. Allah'ım çok hoşum gelir bu pomadadan. Yarabbim. Getmir. Ne yiyirsən ye, ne içirsən iç. Getmir dodaqdan və həm parlaq görünür, həm mat görünür. Çox qəşəng bir şeydir. Aşkım bir sürtəcəm. Az sürtəcəm ver. Gəl. Çox sürtməyəcəm. Gözlə mən bitirim. Evet. Buralarını görməyin. Tam qıraqlara qədər getməyim üçün şartdır yəni. Buradan bağladım ortasına. Hə. O çəhrayı Çox oldu. pəmbə eləyəcək. Necə oldu? Bax bu rəng daha yaraşdı. Yenə bandanam sürüşdü ay Məryəm. Bura bir dənə də broşka lazımdır ya aşkım. Buna bax qalxıb göyə yoxsa mənə elə gəlir. Bax bu tərəf sabitdir bax. Sabit saxlayıb broşka bunu. Aşkım sənə də gəldi şey. Hə, psixologiyam deyəsən pozuldu deyə. Necə oldu makyajım? Sən deyəsən qaşının üstünə düşsün bandana. Elə istəyirsən deyəsən. Makyajım necə oldu? Pudralamalıyam mən bu makyajı. Pudra istəyir bu makyaj. Pudram da yoxdur. Var ya, yəni ağız açığım yoxdur. Pudra istəyir bu makyaj. Help me. Buna uyğun pudram yoxdur. Onlardan birinin ağzı açıq olmalıdır hansınsa. O açıqdır. Ay Məryəm, nə olar gəl kömək elə üstümə tökülməsin. Yox, ona. Ona elə atmırlar axı birdən-birə. Sürüşdü birdən-birə, düşdü buz üstə yerə. Dedim ay qız sən nə yamansan, ay qar, ay buz sən nə yamansan. Bu yox, bu pudra şey deyil. Fırçası deyil. Bundan şey eləyərəm. Gəl. Gəl pudrala məni. Gəl pudralayım özümü. Teşekkür ederim. Baking yapıyoruz arkadaşlar. Çok da bomba baking eləyənlər kimi. Aşkım məndə çox pis durdu. Ona da. Çox bilinir. Yəni dədəvin radarına düşəcək qədər bilinir. Gözaltı konsilerim gözlərimin altına dolmasın deyə pudralayıram. Ondan sonra makyajım hazır. Öpdüm əlim düşdü. Allah aşkına bir şey deyəcəm. Göz makyajım çox qəşəng olub ha. Elə dodağım da qəşəng olub, yanaqlarım da qəşəng olub. Bir an gözümün altı xoşuma gəlmir. Bağla bunu xatasız balasız. İndi bunu belə boğazıma qədər getdi. Hani o birisi fırçam. Bundan bütün makyajımı eləmişəm. İndi rəngini Aşkım çıxardım. bildim necə video seç. Buradan tut əlbə belə üfür sən çıx içindən. Mən çıxım içindən.
Yaxşı oldu Məryəm, bax. Süpürdüm. Məncə qəşəng oldu. Bunu yapamadım. Şu arkadaşlar makyajım hazır. Bandanam yaxşıdır Məryəm. Beynim xarab. Allah tutsun. Ay yok. Aşkım bu nedir burası şişti. O heç ondan bir şiş qalsın. Yəni göydə deyil. Aşkım köyde değil. Bu tərəfi sabitləməyə gerek var səncə? Yok da mece yine de sor. Yox, sabitləmək istiyor. Tamam, yolda əlimlə düzəldərəm. Yəni simmetriyası düzdür. Rabiyə laf eləyə, Rabiyyənin gününə düşdüm. Yaxşıdır. Dəqiq. Şu hansı parfümü vurum kömək edin. Mən düşmüşəm. Hansı parfümü vurum? Bence Komak elə. Versace. Versace bunu vuracağım. aşkım dur. Durum deneyim. Tulla. Başısı. Tulla pis bir şeydi. O bombaydı neydi tulla? O dümense sen böyle onu görmezsin. Yəni məntiq olaraq söymədin, amma söymüş kimi oldu. Zarafat Mən icazə verirəm sənə belə zarafat eləməyə, kef elə. Всё. İndi gəldik zurnanın cırt dediyi yerə. Hansı çanta? Takma. Taxım. Tak. Yəni burada taxım onsuz çölə çıxanda girişə qoyub gedirəm. Ben niye? Bu kariçnivi. Aman sesli. Yaxşıdır. Bəyəndiniz dəqiq. Tamam. Gəl bir də mən son total lookumu çəkək. Evet, kombinimin son halına birlikte baxırıq. Nasıl olmuşum bacım? Yorumlarda yazın. Məncə okeydir. Bir də bandana tam ürəyimə yatmır. Çıxardım. Çıkart. Aşkım neyden Ben de çıkart. Çıxardım, mən yaxşı qalmıram. Yaxşı qal be. Nədir sorun? Bir sorun var, amma nədir bilmirəm. Yox, qabağa atanda yaxşı görünür. Əminsən? Abiye saçı kabağa atmayla koşacağım. Sen de kabağa. Atdım. Abiye tanıdı daha çok olacak. Məncə də arxaya atanda daha yaxşı. Bilmirəm, kararsız qaldım. Bandananı çıxardım yoxsa çıxartmayım? Xahiş edirəm yorumlarda yazın. Kombinimiz bu qədər. Getdim Nahidən ad gününə. Benim beladı dostlar. Axşamki vlogu gözləyin. Axşam qəşəng vlog gələcək ad günlər. Hədiyyə falan almağa gedirik. Getdik. Matikuti.